1941-45-ci illər müharibəsi dövründə elə müharibə başlayandan az sonra dahi bəstəkərimiz Uzeyir Hacibəyli bütün bəstəkarları yanına çağıırıb hər anın bir mahnı yazmalı olduğunu tapşırır. Özü də qısa müddətə mahnılar üçün 3 üç gün, iri həcmli əsərlər üçün 1 həftə vaxt müəyyən olunur. Bəlkə də böyük sənətkar ömründə ilk dəfə yaradıcılıqla əlaqədar belə tələb gəlsirirdi. Bu zamanın hökmü idi. Bəli, hamı çağırışa səfərbər oldu. Hüseyr bəy özü də. Onun sözləri səmətçuruğuna aid. Döyüşçülər marşı elə ilk gündən ağızdan ağız